Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sotda inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi kupçadı, evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir. Davud Markətə və mərkəzi yola yaxın məsafədədir. Qarşısında eyvanı da var. Həyətə bir maşın rahatlıqla daxil olur. Zirzəmisinə və arxasına keçid mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Vitraş pəncərədir. Mətbəxdən də eyvana çıxış var. Mətbəxdən sonra sağda bir otaq, dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən solda isə qonaq otağı. Ev qeyd etdiyim kimi yerləşir Sabunçu rayon Savalan qəsəbəsində. Davud Markətə və mərkəzi yola yaxın məsafədədir. 2,2 sotda 4 otaqdan ibarətdir. Sənədi kupçadı, evin və torpağın ipoteka üçün də yararlıdır. Qiymət 88 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiyməti yenidən qeyd edim. 88 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.